Azərbaycanın sərt karantin rejiminin tətbiq edildiği iri şəhər və rayonlarında yalnız ünvana çatdırılma xidməti göstərməklə apteklərin fəaliyyətinə icazə verilir. Bir xəbər xəbər verir ki, 2020-ci il 14 iyun saat 00-dan 16 iyun saat 6:00-ədək Bakı, Gəncə, Lənkəran və Sumqayıt şəhərlərinin Abşeron, Yevlax, İsmaili, Kürdəmir və Salyan rayonlarının ərazisində apteklər yalnız ünvana çatdırılma xidməti ilə fəaliyyət göstərəcək. Sərtləşdirilmiş karantin günlərində fəaliyyət göstərəcək apteklərin ünvanları, iş saatları və evə çatdırma xidmətindən istifadə üçün telefon nömrələri barədə məlumat koronavirusinfo.az saytında yerləşdiriləcək. Qeyd edək ki, 2020-ci il 14 iyun saat 00-dan 16 iyun saat 6:00-ədək Bakı, Gəncə, Lənkəran və Sumqayıt şəhərlərinin Abşeron, Yevlax, İsmaili, Kürdəmir və Salyan rayonlarının ərazisində sərtləşdirilmiş karantin rejimi tətbiq edilib. Həmin müddət ərzində qeyd olunan ərazilərdə bütün iş, xidmət və ticarət sahələri üzrə fəaliyyət, eyni zamanda ictimai nəqliyyat və avtomobillərin hərəkəti dayandırılıb. Həmin müddət ərzində həmin yerlərdə əhalinin yaşayış yerlərini və ya olduğu yerləri tərk etməsi qadağan edilib.